Aziz Ayza və dəyərli müştərilərimiz, Alarko kombi təmirinə gəlmişik. Müştərimizin şikayəti kombimizin alt hissəsində su buraxan yer var. Yəni bu üç bar vızırın oy klapandı, hansı ki bu alt hissədə yerləşir. Və həmsinin kombimizin texniki baxışa ehtiyacı var. Və suyu düzgün isitmir, yəni su yaxşı isinmir. Öz dərmanı ilə aparatla yuyulub təmizlənəcək və texniki baxış olunacaq kombimizə. Yəni gördüyünüz kimi yanma kamerası pis gündədir, fan motor. Yəni bunların hamısı təmizlənməlidir və kombimiz işlək vəziyyətə gətirilməlidir. Kombimizin fan motorunu sökmüşük, təmizləyəcək. İçindən çıxan torpağı görürsünüz. Yolu təmizlənəcək tərtəmiz. Ondan sonra yanma kamerası da təmizlənəcək. Aparatla hal-hazırda yuyulur kombiyi göstərəcəm indi. Öz dərmanı ilə aparatla esincorun yuyulması nəzər olur. Və texniki baxışımızı da bitirdikdən sonra kombinin işləməsini göstərəcək. Bu da